Azərbaycanın qocaman ali təhsil ocağı olan Bakı Dövlət Universitetinin 100 illik yubileyi Avstriyada da qeyd olunub. Viyana şəhərində keçirilən yubiley tədbiri bu ölkədə fəaliyyət göstərən Azərbaycan Mədəniyyət Mərkəzinin və Bakı Dövlət Universitetinin birgə təşkilatçılığı ilə düzənlənib. Azərbaycan himninin sədaları altında başlayan tədbirdə əvvəlcə Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Leyla Qasımova çıxış edərək qonaqlara Bakı Dövlət Universitetinin tarixindən və bugünündən məlumat verdi. Daha sonra 100 yaşlı ali təhsil ocağının tarixinə həsr olunmuş video çap nümayiş edildi. Bu ilin iyun ayında UNESCO-da Bakı Dövlət Universitetinin 100 illiyi qeyd olunurdu. Mən də orada qonaqlar arasında dəvət olunmuşdum. Və orada belə bir fikir yarandı ki, yaxşı olardı Viyanada da, Azərbaycan Mədəniyyət Mərkəzində Bakı Dövlət Universitetinin yaranmasının 100 illiyini qeyd edək. Biz çalışdıq, yaxşı proqram təşkil edək. İndi ümidvaram ki, qonaqlar bəyənib. Azərbaycanın Avstriyadakı səfiri Qalib İsrafilov, Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev də çıxışlarında bu ali təhsil müəssisəsinin bir əsrlik yoluna nəzər salaraq tədbir iştirakçılarını da onun tarixi ilə tanış etdilər. Bakı Dövlət Universitetinin yubileyinin Avropada qeyd olmasının özünün bir rəmzi mənası vardır. Çünki ilk dəfə Bakı Dövlət Universiteti yaradılarkən Azərbaycan Demokratik Respublikasının qurucuları məhz Parisdə öz fəaliyyətləri ilə dünyaya bəyan etmişlər və yenidən bu universitetin yubileyinin Avropada qeyd olunması dediyim kimi xüsusi bir əhəmiyyət kəsb edir. Ölkədəki inkişaf onu deməyə imkan verir ki, əsas verir ki, məhz biz Avropanın da bir hissəsi olmağımızı özümüzün elmimizlə, təhsilimizlə, mədəniyyətimizlə bir daha sübut edək. Bu yolda bizim böyük planlarımız var. Bu planlar eyni zamanda beynəlxalq əlaqələrin qurulmasını da özündə ehtiva edir. 100 illik bu böyük bir dövr və əsrdir. Və Bakı Dövlət Universitetinin bir məzunu kimi də bu mənim üçün çox böyük bir şəxsən bir tədbirdir. Ümid edirəm ki, bu 100 il ərzində Bakı Dövlət Universitetinin Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqına verdiyi töhfə fonunda gələcək nəsillərdə bunu da yaxşı bilib, dərk edib, özləri üçün də təhsildə və təhsil vasitəsilə Azərbaycan dövlətinin gücləndirilməsinə, inkişafına öz töhfəsini verəcəklər. Bunun üçün də biz bu tədbiri həm Azərbaycanda, həmçinin də xaricdə təşkil edirik. Tədbir Avstriyada fəaliyyət göstərən Xəzər Virtuozları Simfonik Orkestrinin konserti ilə davam etdi. Orkestrin ifasında Sarı Gəlin xalq mahnısı tədbirə gələn xarici qonaqlar tərəfindən də böyük maraqla qarşılandı. Yubiley tədbiri çərçivəsində Bakı Dövlət Universitetinin tarixi ilə bağlı fotosərgi də təşkil edilib.